Salam əziz izləyicilər. Bu günləri sizləri Koala Parkın yaxınlığında premium komplekslərin birindən 3 otaqlı, tam təmirli, ipotekaya yararlı bir mənzildən salamlayıram. Mənzilimiz bütün əşyalarla təchiz edilib və əlavə olaraq da onu bildirmək istəyirəm ki, tavan hissəsində yığılmış maqnit işıqlar mənzilin gözəlliyini daha da cəlb edicidir. Qapılar MDF boyadır. Mənzilimizin birinci yataq otağını sizlərə təqdim edim. Bütün əşyalarla təchiz edilib və qarşısında fransız eyvanı var. Və mənzilin ikinci yataq otağı da bütün əşyalarla təchiz edilib. Özünə məxsus gözəllikdə mətbəxi olan mənzilin bütün əşyalarla təchiz edilmiş mətbəxi mövcuddur. Mənzilin giriş hissəsi, mətbəx və sanitar qovşaq isti polla təchiz edilib. Mənzil haqqında ətraflı məlumat almaq üçün şərh bölməsinə məlumat yazmağınız kifayətdir. Diqqətiniz üçün təşəkkür edirik.